Məkkədə həc ziyarəti zamanı kəskin istilər səbəbindən ölənlərin sayı artıb. Frans Pres agentliyinin yaydığı məlumata görə müqəddəs torpaqda 900-dən çox zəvvar həyatını itirib. Ölənlərin 600-ü misirlidir. Tələfat sayının bu qədər yüksək olması qeydiyyatdan keçməmiş zəvvarların çoxluğu ilə əlaqələndirilir. Belə ki, onların gəlişi yardım düşərgələrində xaosa gətirib çıxarıb və xidmətlərin işinə mane olub. Səudiyyə Ərəbistanı rəsmiləri hələ ki, yalnız istidən zərər çəkənlərin olduğu barədə məlumat yayır. Onların bildirdiyinə görə, 2000-dən çox zəvvar kəskin isti səbəbindən xəstəxanalara yerləşdirilib.